Rusiya İdman Federasiyasının rəhbəri Mikhail Mamayaşvilinin qardaşı oğlu 21 yaşlı Yuri Mamayaşvilinin Gürcü əsirli kriminal avtoritet Valeri Silagadzenin qızı Diana ilə sevgili olması ölkə mətbuatının gündəminə bomba kimi düşüb. Kriminal aləmdə daha çox Valeri Şumski kimi məşhur olan Vorzakonun 21 yaşlı qızı ilə gənc oğlan təhsil aldıqları Moskva Dövlət Universitetində tanış olub. Cütlük münasibətlərini hər yerdə elan etməyib. Eləcə də sosial şəbəkələrdə fotolarını paylaşmır. Yuri Diana'nı hələ ki ailəsi ilə tanış etməyə tələsmir. Yuri ilə Diana'nın valideynlərinin bu münasibətə nə kimi reaksiya verəcəkləri də əsas müzakirə mövzusudur. Sizə sözü gedən fotoları təqdim edirik.